Nəftçəli rayon polis şöbəsinin əməkdaşları tərəfindən Xaxaş 2016 tədbirlər planı çərçivəsində əməliyyat axtarış tədbirləri keçirilib. Əməliyyat tədbirləri nəticəsində rayonun Aşağı Qaramanlı kənd sakini 49 yaşlı Məhərrəm Fəracov şübhəli şəxs qismində saxlanılıb. Onun yaşadığı fərdi yaşayış evinin həyət yanı sahəsinə baxış keçirilirkən müxtəlif yerlərdə ümumi çəkisi 10 kq olan 43 ədəd narkotik xassəli çatanaq olaşkarlanıb. Polis əməkdaşları tərəfindən aqrotexniki qaydada bəcərilmiş çətənək olları kökündən çıxarılaraq qablaşdırılıb və polis şöbəsinə aparılıb. Məhərrəm Fərəcov törətdiyi cinayəti etiraf edib. Faktla bağlı Neftçala rayon polis şöbəsində cinayət işi açılıb. Araşdırma aparılır.